Salam dostlar, hər vaxtınız xeyir olsun. Demək bu, sizə bu günləri mən kreditlə satılan bir mənzil təqdim edəcəm. Bundan əvvəl sizə bu bir blokunu göstərirəm, həmin kompleksin. Demək burada gördüyünüz kimi tam yaşayışlıdır, insanlar yaşayır. Vaxtıyla burada mənzilləri insanlar katlavandan alıblar. Və katlavandan alıblar, ilkin ödəniş də 6.000, 7.000 pul ödəyiblər. O vaxtı bunlar bu pulu ödeyen zaman çox müştəriler gelmişti bura ev almağa. Əksəriyyəti almayıb gediblər ki, bura hələ katlavandır, hələ tikinti başa çatmayıbdı. Mən inanıram ki, hal-hazırda onlar bu bloka baxsalar və xatırlasalar ki, gəldilər və 6.000, 7.000 ödəyib buranı götürmədilər. Amma indi o vaxtı ağlı tərpənib götürənlər burada yaşayırlar. Çox yaxın ki, ürəklər sıxılacaq və peşmansılıq hissi keçirəcəklər. Kaş ki, mən 6.000 ödəyərdim və buradan mənzil alardım, indi də yaşayardım. Ancaq çox da elə qəmgin olmağa, peşman olmağa dəyməz. Çünki bu kompleksdə daha bir blok var. Harada ki, hazırda iş gedir, 5-6 aylıq işlər qalıb və burada da yenə də 6.000 ilkin ödənişlə mənzil var. Bu bir şansdır. Bu çox az olacaqdır. Yəni 10 gün, 15 gün, 20 gün olacaq belə bir şans. Ona görə mən öz izləyicilərimə təklif edirəm ki, videoya axıra qədər baxsınlar və bu sonuncu şansı əldən buraxmasınlar. Getdik. Hörmətli izləyicilərimiz, demək tikintisi davam edən bina blok o blokdur. Görürsünüz, iş gedir burada. Bu isə artıq yaşayışa buraxılmış hissəsidir kompleksin. İndi gedək, mən orada yeni çıxan mənzillərdə sizə təqdim edirəm. Hörmətli izləyicilərimiz, indi sizə təqdim etdiyi mənzil 74 kvadrat. Təsəvvür edin ki, bu mənzili əldə etmək üçün siz cəmi 6.000 manat ilkin ödəniş ödəyirsiniz. Çox geniş mənzildir, 74 kvadrat. Bu giriş hissəsidir, giriş hissəsi. İndi bu işıq yoxdur deyənə biraz qaranlıq düşür. İndi göstərəcəm sizə hamısını. Bura baxın, mənzilin qonaq otağıdır. Görün necə geniş, iri qonaq otağı var. Buradan prixoj hissəsini bir daha sizə göstərirəm. Bu mənzilin qonaq otağıdır. Bu mənzili əldə etmək üçün cəmi 6.000 manat pul ödəyirsiniz. Cəmi 6.000 pul və mənzil sizindir. Demək ki, bir kağıdı çıxardım, 60 ay. 6.000 ödəyirsiniz, mənzil olur sizin, keçirdirik sizin adınıza. 60 ay ərzində 973 manatdan da ödəniş edirsiniz. 4-5 ayda bina artıq hazır olur. Kırışasını vururlar, iç işlərini görürlər və yaşayışa buraxılır. Demək, aylığı 973 manat. Çox gözəl qiymətdir bu sahə üçün. Və burada belə bir yataq otağı var. Yataq otağı. Görürsünüz, iridir. Buradan da balkona çıxışı var. Balkona çıxışı var. Balkon qabağını da bağlaya bilərsiniz. Nəzərə alsaq ki, bu biri tərəf durasa baxmır. Balkon qabağını da bağlaya bilərsiniz. Demək, burada sağ tərəfdə hamam tuvalet hissəsi, dediyim kimi işıq yoxdur, orası qaranlıq görsənir. Və bura isə şirkət belə nəzərdə tutulub ki, mətbəx hissəsidir. Yəni, girən kimi sağda belə bir mətbəx hissəsi nəzərdə tutulub. Üzürü sayın qaranlıqdır, biraz yaxşı düşmür. Dımaxodun azadına qədər var burada. Fikir verin, dımaxod da var hətta burada. Altım ilkin ödənişlə. Aylığı 973 manat, 60 ay ərzində. Çox yaxşı qiymətdir. Xırdalanda ümumiyyətlə bu qiymətdə mənzil yoxdur. Mənzil bu yerləşir Xırdalanda, Bakı-Sumqayıt yolunun üstündə. Yeni açılmış Abşeron rayon mərkəzi poliklinikasının yaxınlığında. Videonu sona qədər izləyin, sizə bir dənə də 50 kvadratlıq mənzil göstərəcəm. Hansı ki, o da belənçi kredit şərti ilə satılır. Yəni, iş yeri, arayış lazım deyil. Tək şəxsiyyət vəsiqəsi ilə
mənzili sizin adınıza sənədləşdiriləcək. Tək şəxsiyyət vəsiqəsi ilə. Demək, hörmətli izləyicilərimiz, 50 kvadrat metr sahəsi olan bir otaqlı mənzil də sizə göstərirəm. Bu, rahat iki otaqlı kimi edə bilirsiniz. Giriş hissəsini göstərirəm. Bura zaldır, qonaq otağıdır. Zal studiya kimi nəzərdə tutulub. Buna görə də burada dımaxod yeri qoyulubdur. Yəni, ki, mətbəxin eləni bura yerləşdirmək, kanalizasiyasını bura çıxartmaqdan ötürü. Yəni, zal studiya kimi bu 50 kvadrat nəzərdə tutulubdur. Burada hamam tualet hissəsi və yataq otağı. Yataq otağı. Prixojunu buradan bir də sizə göstərim. Burada nə çıxır? Demək, mətbəxə, üzr istəyirəm, balkona. Hansı ki, siz balkonu da yeri gələndə mətbəx eləyə bilərsiniz. Qabağını cam balkon etmək şərti ilə. Gözü bu da xəstəxanadır. Gözünüz yeni açılmış poliklinikadır. Yəni bu yer kimi çox əla yerdir. Buradan avtovağzal metrosuna cəmi 5-6 dəqiqəlik yol. Məsafə çox yaxın ona görə. Başda dediyim kimi, vaxtı ilə yəni, o biri hazır bloklarda olan mənzillərə yəni, katlavan şəklində hazır olmadan gəlib baxanların əksəriyyəti yəni, binanın hazır olmamasını nəzərə alaraq almadılar mənzili, bəyənmədilər. Amma indi gördüyünüz kimi o bloklarda insanlar yaşayır və kimlər ki o vaxtı o ilkin ödənişi ödədilər, 5-6 min manat ödədilər və indi hazır o insanlar mənzilə sahibdirlər. Ona görə tövsiyəm budur ki, siz də biraz qabaq görmüşdük eləyəsiniz, irəli baxasınız və gəlib 6 min manat ilkin ödənişi ödüyüb bu mənzillərə sahib olasınız. Deməli, bu 50 kvadratın şərtlərini bir də təkrar edirəm. 6 min manat ilkin ödəniş, 60 ay ayda 625 manatdan ödənişdir. 5-6 aydan sonra inşallah artıq girib siz burada təmirə başlaya bilərsiniz. Hal-hazırda bu şərtlə daha. Mən sizə onu da deyim ki, bir müddətdən sonra artıq 1-2 mərtəbəsi qalandan sonra belə gözəl şərtlər olmayacaq. Yəni, indi var bu şərtlər. Ona görə də vaxtı düzgün qiymətləndirmək lazımdır və düzgün qərar verib, gəlib 6 min manat ilkin ödənişi ödüyüb bu mənzilə sahib olmaq lazımdır. Mən bütün izləyicilərimə tövsiyə edirəm, dostlarıma, sinif yoldaşlarıma, hamısına tövsiyə edirəm ki, hətta qohum əqrəbalarıma tövsiyə edirəm ki, gəlsinlər və bu kompleksdən, Atlas kompleksindən, MTK-dan gəlsinlər, ilkin ödənişi ödəsinlər, 6 min manat və buradakı bu mənzillərə sahib olsunlar. Videonun içində menecerin nömrəsi yazılıb, Tural, menecerlə əlaqə saxlayın, gəlin, baxın və mənzilə sahib olun. Tək şəxsiyyət vəsiqəsi ilə mənzil sizin adınıza sənədləşdiriləcək. Hələlik bu qədər, sağ olun.